Salam millet, hər vaxtınız xeyir olsun. Necəsiz? Avtomobilləriniz necədir? Ümid edirəm yaxşısınız, avtomobilləriniz də yaxşıdır. Deməli, maraqlı bir hadisəni sizə şərh eləmək istəyirəm. Hadisə ilə dünən nəyə qarşılaşmışam? Bir il bundan qabaq bir dənə avtomobil gəlmişdi mənim yanıma. Mən ona verdikt qoymuşdum ki, sizin avtomobilinizin katalizator sistemi özü xarabdır. Ya dəyişdirilməli, ya da avtomobilin üzərindən götürülməlidir. Avtomobilin üzərindən götürülməlidir deyəndə bu yekun nəticəni artıq ki, belə deyək də, sürücü özü qərar verir. Amma mənə düşəni deyirəm. Mən nə görürəmsə, mənə düşəni deyirəm ki, yəni avtomobilin artıq katalizator sistemi yetişib. Bunu, belə deyək, dərmək lazımdır. Beləliklə, sürücü mənlə deyəsən razılaşmayıb, mən belə başa düşdüm. Məndən sonra yenə də bir neçə səs boğucu və katalizator ustasının yanına gedib, lap əla, yəni bir baş yaxşıdır, bir neçə baş ondan yaxşıdır. Və onlar belə bir qərara gəliblər ki, a kişi, sənin katalizatorun işığı, yəni mənlə nə olub sən necə deyilərsə, mən də elə deyirəm. Sənin katalizatorun işığı, yəni burada çək, ona görə yanır ki, sənin katalizatorun ikinci sensoru xarabdır. Gəl biz sənin ikinci katalizator sensoru proşifik eləyək, avtomobilin beynindən silək. O ilə də sənin canın qutaracaq. Daha bir də orada işıq yanmayacaq, hər şey qaydasında olacaq. Bu kişi də deyir ki, onların ağzından söz alır ki, bəs birdən yansa, onlar da söz verirlər ki, yox, daha yanmayacaq. Vəssalam, götürürlər bu katalizatorun ikinci sensorunu proşifik eləyirlər. Chip tuning eləyirlər maşını, xırda bir chip tuning belə deyək. Və katalizatorun ikinci sensoru avtomobilin mühərrikin idarə etmə blokunu belə deyək, yaddaşından silirlər. Operativ yaddaşından silirlər, lap əla, gözəl. Amma gözlərinə döndüyüm nə katalizatoru yoxlayırlar, nə də onun effektivliyini. Bu katalizator qalır avtomobilin üzərində, bu kişi də bu maşını sürür. Mən sizə yenə də deyirəm, üstündən bir il keçib. Mən avtomobili belə deyək, görən kimi tanıdım ki, yəni mən bu avtomobilə nə diaqnoz qoymuşdum və avtomobilin belə deyək də, vəziyyəti niyə görə bu yerdədir? Hə, bir müddət keçib, bir il keçib, avtomobil yenə də fırlanıb gəlib mənim yanıma. Deməli, içməlidir 7,8 litr benzin, avtomobil içir 13,2 litr benzin. Maşın getmir, maşın boğulur, farsunka yuyulub, zaslonka yuyulub, kanalların hamısına baxılıb, sensorların göstəriciləri normaldan yuxarıdır, eləsi var normadan aşağıdır, yəni mənfi korreksiya ilə avtomobil bir ilə yaxında hərəkət edir. Mən də gəlir avtomobil mənim yanıma, mən avtomobili yoxlamaq istəyirəm. Deməli, bu korreksiya səbəb ola biləcək bütün işləri gördüyünə görə, yəni kişi mənə deyir ki, mən bu korreksiya səbəb olacaq bütün işləri gördürmüşəm də. Yəni, maşına neyin əməllidirsə, hamısını eləmişəm. Mən bu işlərin yekununda istəyirəm ki, katalizatorun effektivliyini yoxlayım və qoşuluram maşına heç nə. Yəni, avtomobilin katalizatorun effektivliyini yoxlaya bilməm, çünki avtomobilin ikinci sensoru avtomobilin, belə deyək də, yaddaşından silinib. Bu effektivliyi yoxlaya bilmədiyimə görə, birdən yadıma düşür ki, mən bir il bundan qabaq bu maşına katalizatorun aşağı effektivliyi, katalizatorun dolması, yəni sıradan çıxması kimi bir diaqnoz qoymuşdum. Soruşuram ki, mən sizə belə bir söz demişdim, siz katalizator çıxartırsınız, yox, bala, katalizator çıxartmaq nəyə lazımdır ki? Deyim, mən getdim, uşaqlar onun beynindən o ikinci sensoru sildilər, vəssalam, hər şey qaydasındadır. Yəni, deməli, bu boyda uzun-uzada hekayəni nəyə görə danışdım? Deməli, kişilər, katalizatorun aşağı effektivliyini görən sensoru heç vaxt danlamaq olmaz. Yəni, o katalizatorun aşağı effektivliyini görür və sizə xəbərdarlıq eləyir ki, katalizatorunuz artıq gəldədir. Yəni, buna qarşı bir tədbir görür. Və o orada heç vaxt öz-özünə yanıb, birdən-birə yanıq, belə deyək də,
çək işarəsi birdən-birə yanıb, ömürlük orada qalmır. Və yaxud da ki, heç vaxt birdən-birə yanmır. Niyə görə bunu deyirəm? Çünki yəni onu demək istəyirəm ki, katalizatorun aşağı effektivliyi, yəni katalizatorun belə deyək də sıradan çıxması dərhal əmələ gəlmir də, yavaş-yavaş əmələ gəlir. Bir dəfə əmələ gəlir, bir dəfə keçir. Sonra sən belə deyək də gedirsən onu hər hansı bir kompüter vasitəsi ilə sildirirsən, o yenə də əmələ gəlir bir neçə kilometrdən sonra, yenə də keçir. Yəni sənə bir neçə dəfə o xəbərdarlıq eləyir onsuz da ki, yəni mən xarab olmağa başlayıram. Mənə qarşı bir tədbir gör. Yuduzdurmaq effekt verirmi? Bəli, bir müddət effekt verir, amma bir müddət də. Bir müddətdən sonra onsuz da tərkibi dəyişib, katalizatorun tərkibi dəyişir axı. Ona görə, belə deyək, çox da effektiv olmur. Sonra, siz gedirsiniz avtomobilin beynindən ikinci sensoru silirsiniz, siz elə bilirsiniz ki, avtomobilin məsələsini həll elədiniz. Amma bu maşının canı ağrıyır da, bu sənə əvvəllər deyə bilirdisə niyə görə canı ağrıyır? Sən onun o dilini kəsdin və salam, da o deyə bilmir sənə ki, mənim haram ağrıyır. İndi ağrıya-ağrıya qalır, sən də başlayırsan buna qoşulursan, sən də başlayırsan pul tökməyə ki, görəsən bunu hansı xəstəxanada müalicə eləyə biləcəklər. O həkim sənin, bu həkim mənim, amma yenə də dəxli yoxdur. Yəni, gərək bunu bilən adama qədər aparıb çıxardasan. Bilən adam ortaya çıxmasa, sən elə zülmə qalasan ortalıqda. Sözüm nədədir? Çalışın ki, avtomobilinizin nasazlığını vaxtında aşkar olunan müddət ərzində həll eləyin. Yəni, düzdür, katalizatorun aşağı effektivliyi mövzusu elə bir mövzudur ki, mən orada ancaq və ancaq, yəni, katalizatoru dəyiş, artıq öz ömrünü yekunlaşdırıb kimi verdikt qoya bilərəm. Amma kimsə çıxartdırır, kimsə çıxartdırandan sonra proşifik elətdirir. Onlar başqa, onlar tamam başqa-başqa prosedurlardır. Onu artıq sürücü özü qərar verir. Baxın, kişilər, bu danışdığım, belə deyək də, başımıza gələn hadisədə çox böyük bir məsləhət var. Həddindən artıq böyük bir məsləhət var. Çalışın bu məsləhəti yerinə yetirin ki, çox ziyana getməyəsiniz. Belə deyək də, cibiniz dağılmasın. Və salam deyəcəyim bu qədər idi. Yolda qalmayın, kişilər.